Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Qəzzada baş verənlər insanlığa qarşı cinayətdir, Ərdoğan. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Körfəz Əməkdaşlıq Şurasının sammitində çıxış edib. Sferaz xəbər verir ki, Ərdoğan çıxışı zamanı Qəzzada baş verənlərdən danışıb. Qəzzada baş verənlər insanlığa qarşı cinayətdir. İsrail öz cinayətlərindən yaxa qurtarmamalıdır. Ərdoğan Fələstin xalqı ilə həmrəyliyin önəmini də diqqətə çatdırıb. Nəqliyyat layihələrinə böyük əhəmiyyət veririk. İnanırıq ki, onları enerji layihələri ilə daha da qüvvətləndirəcəyik. Türkiyəyə güvənən qardaşlarımıza hər cür dəstəyi verəcəyik. İrəvanın Avropa Birliyi ilə Bakıya əsgər ölümü hücumu. Dekabrın 4-ündə Ermənistan ordusunda qeydə alınan iki fakt və Azərbaycana qarşı erməni əsgərin ölümü ittihamı rəsmi İrəvanın konkret məqsədlərə hesablanmış oyun oynadığını deməyə əsas verir. Birinci fakt dekabrın 4-ünə keçən gecə qeydə alınıb. Ermənistan Müdafiə Nazirliyinin rəsmi məlumatında bildirilirdi ki, saat 02:50 radələrində en sayılı hərbi hissədə erməni əsgər güllələnib, vəziyyəti stabildir. İkinci fakt dekabrın 4-ündə saat 14:35-də qeydə alınıb. Ermənistan ordusunun Paşalı rayonunun Sultanbəy yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərində en sayılı hərbi hissəsinin zabiti Arakelyan Gerasim Avetkoviç ölümcül güllə yarası alıb. Bir gündə iki negatif faktın qeydə alınması onsuz da ciddi narazılığın olduğu Ermənistanın hərbi siyasi rəhbərliyinə qarşı mənfi ictimai rəyi gücləndirəcəyi bəlli idi, xüsusilə erməni ordusunda özbaşınalıq və Dedoşvina əhallarının artması fonunda. Ermənistan rəhbərliyi də bundan yayınmaq və ordudakı vəziyyəti gizlətmək üçün ölüm faktının Azərbaycanın üzərinə atılmasını çıxış yolu olaraq görüb. Rəsmi Bakının təksibinə baxmayaraq, Ermənistan sərhəddə ölən əsgərin Azərbaycan tərəfindən vurulduğu iddiasını davam etdirir. Bunun daxili və xarici hədəfləri var. Daxili hədəf ictimaiyyətin diqqətini ordudakı acınacaqlı vəziyyətdən yayındırmaq, ictimai rəyi xarici düşmənə qarşı yönəltməkdir. Xarici hədəf Azərbaycanı hücum edən, atəşkəsi pozan tərəf kimi göstərməkdir. Və bunun sərhəddə planlaşdırılan gərginlik oyununun tərkib hissəsi olduğu da bəllidir. Bu detal xüsusilə iki məqam fonunda daha aydın görünür. Birincisi, Avropa Birliyinin xüsusi nümayəndəsi Toivo Kların Bakının təksib etməsinə rəhmən Ermənistan tərəfinin iddiasına istinadən sərgilədiyi mövqedir. İkincisi, Azərbaycana qarşı erməni əsgərin öldürülməsi ittihamının ABŞ dövlət katibinin köməkçisi James O'Brien'in Bakıya səfərindən öncə gündəmə gətirilməsidir. O'Brien'i Bakıya gətirən səbəblərdən biri Azərbaycanın sülh danışıqlarının qərb platformalarında aparılmasına, xüsusilə kommunikasiyanın İrəvanın dünyanın kəsişməsi layihəsinə uyğun açılmasına razı salmaqdır. Müzakirələrdən öncə Azərbaycan atəş açıb ittihamının irəli sürülməsi və Avropa Birliyinin bunu dəstəkləməsi də Bakı razı olmayacağı təqdirdə sərhəd gərginliyi üzərindən təzyiqlə üzləşəcəyi haqda mesaj xarakteri daşıya bilər. Xankəndinin mərkəzindəki meydana bu ad verilsin, təklif. Xankəndinin mərkəzindəki meydana Zəfər adının verilməsi təklif edilir. Axaraz xəbər verir ki, bu təkliflə Milli Məclisin deputatı Fəzail Ağamalı dekabrın 5-ində keçirilən parlamentin plenar iclasında Azərbaycan Respublikasının Ağdərə rayonunun yaradılması haqqında qanun layihəsinin müzakirəsində çıxış edib. Deputat təklif edib ki, həmin meydanda ərazilərimizin azad olunmasında əvəzsiz xidmət göstərən silahlı qüvvələrimizin qəhrəmanlarının monumenti yerləşdirilsin. Tehrandakı rejimin iç üzünün bəlkə də ən parlaq güzgüsü İranın Ermənistandakı səfiri Mehdi Sübhanidir. Məhz bu diplomat İranı idarə edənlərin gerçək riyakar sifətini, maraq və məqsədlərini, necə İslam təəssübkeşi, haqq ədalət qarşısı və əs olduqlarını öz sarsaq bəyanat və açıqlamaları ilə mütəmadi olaraq üzə çıxarır. Azpolitika.info xəbər verir ki, Mehdi Sübhani növbəti dəfə İranın Ermənistana dərin sevgisini izhar edib. Azərbaycanın əraziləri işğalda olan, ərazi bütövlüyü pozulan illərdə dilini məlum yerinə qoyan Tehran rejiminin İrəvandakı səfiri yenə dönə-dönə bildirib ki, İran Ermənistanın ərazi bütövlüyünü və suverenliyini dəstəkləyir. Sübhani İrəvanda keçirilən yeni regional reallıqlar və dünyanın kəsişməsi mövzusunda konfransdakı çıxışında vurğulayıb ki, qarşılıqlı münasibətlərin inkişafı üçün Ermənistanla İran arasında indiyə qədər mövcud olmuş qədim əlaqələr vacibdir. Bizim Ermənistanla ümumi sərhədimiz regionun digər ölkələri arasında ən qısasıdır, lakin keyfiyyət baxımından ən yaxşılarından biridir. Bu sərhəd həmişə dostluq və mehriban qonşuluq sərhədi olub. İki ölkə heç vaxt bir-birini təhdid etməyib və hər zaman qarşılıqlı inkişaf üçün imkanlar yaradıb.
Doğrudan da İran'ın Ermənistanla sərhədi cəmi 35 kilometrdir. Müqayisə üçün bildirək ki, Azərbaycan-İran sərhədinin uzunluğu 689 kilometrdir. Ancaq İran Ermənistandan fərqli olaraq Azərbaycanı dəfələrlə təhdid etməyə qalxıb, sərhədlərimizdə hərbi təlimlər keçirib, şirin quyruğunu oynadıb və s. Adını İslam dövləti qoymuş bir rejimin müsəlmanlara, onların dini abidələrinə, məscidlərinə qənim kəsilmiş, onları təhqir etmiş, günahsız müsəlmanların qanını axıtmış bir dövlətlə ən keyfiyyətli sərhədə malik olması isə günümüzün ən eybəcər reallıqlarından biridir. Ancaq digər yandan iki riyakar və iblis mahiyyətli dövlətin mehriban qonşuluğu, dostluğu, qarşılıqlı sevgisi də təbiidir. Ətraflı Sübhani çıxışı zamanı qeyd edib ki, İranla Ermənistanın qarşılıqlı ticarət dövriyyəsinin həcmi kəskin artaraq 1 milyard dollara, Azərbaycanla 700 milyon dollardan azdır, çatıb. Ölkələr enerji və infrastrukturun inkişafı sahəsində qarşılıqlı faydalı sazişlər bağlayıblar. O, bildirib ki, münasibətlərin inkişafı üçün gizli potensial da araşdırılır. Ən əsası isə diplomat qeyd edib ki, İran-Ermənistan vasitəsilə Hindistandan Qara dənizə tranzit yüklərin Avropaya daşınması üçün etibarlı yol açacaq. Bu mənada səfir Hindistan və Ermənistanın bu layihədə iştirakının vacibliyini xüsusi vurğulayıb. Göründüyü kimi, öz riyakar maraqları üçün istifadə etdiyi və bilərəkdən qırğına verdiyi Fələstinə görə yaxasını cıran İran rejimi bir tərəfdə Kəşmirdə müsəlmanları qanına qəltan edən Hindistan, digər tərəfdə isə uzun illər Azərbaycandakı müsəlmanları qətl etmiş Ermənistan arasında körpü olmaq üçün dəridən qabıqdan çıxır. Bunlardır Tehrandakı hakimiyyətin gerçək dostları və bacıları. Elə həmin bu Sübhani ötən ay başından böyük açıqlamaları ilə gərginlik yaratmış və Azərbaycan Xarici İşlər Nazirliyi ona cavab verməli olmuşdu. Qarabağ erməniləri üçün yengəlik edən diplomat həmin vaxt demişdi ki, Qarabağ əhalisinin və hər bir sakinin hüquqları təmin edilməlidir. Onların öz müqəddəratını təyin etmə hüququna hörmətlə yanaşılmalıdır. Bu, bir reallıqdır ki, heç kim, o cümlədən Azərbaycan dövləti bu hüququ tapdalaya bilməz. Başqalarının, Qarabağ ermənilərini öz vətəndaşları hesab edən bir dövlət Azərbaycan elə bir şərait yaratmalıdır ki, onlar özlərini təhlükəsizlikdə hiss etsin və öz ərazilərini, torpaqlarını və evlərini tərk etməsinlər. Biz də İran, Qarabağ əhalisinin qanuni və legitim hüquqlarının təmin edilməsinin tərəfdarıyıq. Əslində, bizimlə tarixi qonşuluğundan heç də xoşbəxt olmadığımız İranla Ermənistan arasındakı münasibətlərin səviyyəsi bizi o qədər də maraqlandırmalı deyil. Lakin təəssüf ki, bu münasibətlər və əlaqələr tarixən Azərbaycana qarşı çevrilib, bizim müstəqilliyimizi, ərazi bütövlüyümüzü, suverenliyimizi hədəf alıb. Ona görə də erməni işğalçılığı, separatizmi bizim dövlətçiliyimiz, suverenliyimiz üçün nə qədər təhlükəlidirsə, içimizdəki İranpərəstlərin, qatı məzhəbçilərin fəaliyyəti, təbliğatı, gənclərimizin beynini zəhərləməsi də bir o qədər təhlükəlidir. Bu səbəbdən onların hər ikisi eyni münasibətə layiqdirlər.